Hoş geldiniz. Hoşçakalın. Sağ olun. Biz şu anda danışabilirsiniz. Ne danışın? Ne baş verdi? Nerece laps edin işte? Valla. Hala şu on hindiyce diyen bana. Evvela uçan tedbirini değiştirdi. Üstünde öfçeydi. Her hafta bana hiçbir cinayet elememiş ya. Cinayet de edemezsiniz bu arada. Evhamı diye devleten demişim. İnşallah geniş sohbet eyleyelim. Teşekkürler. Zübeyde xanım, bu günlərdə həm qaziyə məhkəmə salonundan azad olundu və o şərt azadlığa buraxıldı. Ümumiyyətlə vəsadət nə zaman vermişdiniz məhkəməyə ki azad olunsun? Vəsadəti dünəndən təqdim olmuşdum Sabah rayon məhkəməsinə və Rəhim bəyin 178 yaşı var barəsində həbs qəti imkan tədbiri seçilir. Və güman edildi ki, buna ehtiyacı yoxdur onun həbsdə qalmasına. Onsuz da daimi Bakıda yaşayış, daimi qeydiyyat yeri var, ailəsində birgə yaşayır və həmişə də biz söyləyirik ki, istintaqın və məhkəmənin çağırışlarına gəlməkdən yayınmayacaq. Bugün də məhkəmə baxıldı və vəsatətimiz təmin olundu.